lağv olunmağı və bildirişləri açmağı unutma. Aha. Aha. İçirib bitir. Aha, birinci gecə smenində elə də çətin olmamalıdı. Yə birinci gecə smenə onsa çətin oldu da, yəni məlum məsələ. Red Bull-dan tökürsən, kofədən içirsən. A, söy mənəm. A. Aha, aha, sol düyməni sol düymə bunadır. Ha, bu bizim qəhrəman. Salam dostlar mən həm şəkim, trintaseptəm, qısaseptəm deyə bilərsiz. Və ə, siz anormal oyunlar istədiniz. Mən də davam edirəm. Bu dəfəki oyunda anormal deyil, sadəcə sujet xəttinə görə çox anormaldır. Anormal dediyimiz maraqlıdır bu dəfəki və çox qeyri-adi deyir və mənə xoş gələn mövzudadır. Oyunun adı Titan Chaser-dır. Yəni titanların arxasıyca düşən titanları qovalayan, titan axtaran və heç bir şey Ə deməli bu oyun haqqında qısa məlumat verim. Bu bu oyunu bir adam yazıb, 2 ay çərçivəsində yazıb, yəni 8 həftəyə yazıb bu oyunu. Unity-də yazıb, öz sevgilisi ilə səsləndirib. İndi bu baş qəhrəmanın həmən səvgilisinin səsi də. Və heç bir şey, 2 həftədə oyun yazmaqla 20.000 dollar pul qazanıb. Aha. Sol düymə ilə açar. Aha. Deyər ki, deyər ki, saat, yəni babu xarab görsənir. Amma məni yenə də səhər ə, oyatdı da, yəni işimə. Nə gözəl. Yata bilərəm. Aha. Öz tapşırıqlarımı yerinə yetirməmiş yata bilmərəm. Gəl bir də özümüzə su vuraq. Aha, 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 nə gözəl, nə gözəl, nə gözəl. Yaxşı çıxaq görək nə baş verir. Ə deməli bu oyunda məqsədimiz maşına minib titan axtarmaq. Titan titan dediyimiz yekənə häng şeylər, varlıqlar. Basta sual, mən açar aradan götürmürəm. Ha, hə, ofisdə Jasper qoydu açarları. Yaxşı, ofisimiz burdadır. Evimiz də o ev ev deyil də moteldir. Moteldə elə ofisə yaxındır. Ah, dərə evdə Karantinə qapandığı müddətə adam gördüm orada. Karantinə hamı qapandığı müddətə belə boş-boş gəzmə ləzzət eləyir. A, Jasper, salam. Jasper, sənin gözlərin yəyilə qıymısan gözlərini. A, ver açarı. Jasper. Ay Jasper, burdayam. Ay nə nə çəkmisən? <laughs> Jasper gədib. Yaxşı, <laughs> Jasper özündə deyil. A, dəhşət nə. Jasper də yerdəm ki, Jasper şeydi. Qorxuludu. Əgər səhər simin adamlarını görməsəydim. Aha, bu siqnaldır, mühərrikdir, tormuzdur, mühəri yandıraq. Aha, indi burdan ara gedirik. Yaxşı. Tak, deməli oyunda dediyim kimi, daha öncə dediyim kimi a, belə böyük işıqla gedib titanlara axtarmalıyıq. Nə üçün axtarırıq onu? Məqsəd nədir? Ə səbəb nədir? Tak, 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 paşçıncım özüm ora saxdım. Tak, bu nədir? Dayan gözlə. Aha. Aha, yaxşı. Deyir ki, Silent ə, Lost Wyvern-ı axtarmalıyıq. Vinland Plains-dədi ə e, mavi parlaq işığa e, tərəf gəlir. Yəni sözümüzün canı odur ki, e, hər bir titanı <Ori> Light <listen> the <to> Bridge, Niyə də Windland Plains. Maybe I should check there. Ax, mən harda? Az mən hardan bilib? Xərtə hansı? Xərtə verin mənə. A, va, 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 dala-dala gedir. Hə, heç nə, məqsəd titan tapmaqdır. Gedək görək yekə titan hardadır. Lighthouse-da deyir, Lighthouse-da hardadır? Gözlə. Yox, gözlə görüm. Salem Peak Lighthouse, last time Minland Plains. Minland Plains buralar deyir axı. Mən səf gəlirəm. Həm? Demə başqa yerə getməliyik, gözlə. Da Woodville-dir. Wood Dayan, gözlə. Woodville hardadır, gözlə. Woodville Minland Plains. Woodville Saltaraqdadır deyir. Ha, biz təxmini burdayıq onda belə çıxır. Ha qaytmalıyıq onda biz belə başa düşürəm hə. Hə, düzdür, qaytmalıyıq. Belə olmur. Of, maşını çırptdım arasa. Nə gözəl, nə gözəl. Yaxşı ki burada da pul çıxmır hər, hər dəfə maşını arasa çırptdığıma görə. Ha, hə, tak. Deməli, birinci titanımız Viver indi. Viver indi parlaq mavi şıx xoşdur. Və sonuncu dəfə Minlens şeylərdə idi. Ə, görülüb. Və biz getməliyik orda heç bir şey onu tapmağa. Aha, göstərir Winland Plains sola, hə? Sağa daha doğrusu. Mən fəzan layışma. Nəysə sağa döndürdüm, döndərdim Winland Plains-a tərəf, çünki axırıncı dəfə bu böyük riverni orada qoydular, görüblər də, daha doğrusu, qoydular nə idi, ala. Hə, və heç bir şey. Mahnı qoydum, musiqi qoydum ki, biraz daha əyləncəli olsun. A Woodville Bright City-nin enerjini əsasını burada istehsal eləyirlər. Ə, və titanlara görə arada ə, qısa qapanmalar olur, fasilələr olur. Aha. Görürəm, qırmızı parıldayır, deməli işləmir yəqin ki, ya problem var. Yaxşı, gedək görək hardadır bu titan. Və titanı görüb nə pox yeyəcək də? Yəni titan nə häng bir varlıqdır, o götür bizə əzməyəcək maşınımızı dadı. Nələ bir görək nə titandır, nədir, nə deyil. Patchedə вообще şey qorxulu oyunda xəbərim yoxdur özümün. Amma yox, o qorxulu oyun olmamalı da. Belə musiqi ilə, belə rahat atmosferlə nə qədər qorxu oyunu. Ha, olsa da lap yaxşıdır, nə fərq mənim? Mənə nə fərqi? Əsas odur ki, anormal oyundur. Yəni belə oyun sujet xətti ilə anormaldır da. Yəni gecə simentində işləyirsən, titan axtarırsan, maşın sürüb. Yəni, məncə anormal oyundur. Nə oldu? Yoxdur bu buralarda? Ben yani, titan tapmadım ama hani burada titan. Oy bu Oo, oh, oo, der o çok güzeldi. Ümid edelim ki acı değil. Bu bu ne dala? Sen ne sana? Oo, oh, oo, oo. Oy, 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 dala? So, başqa körpüyə uçdu. Deyir ki, Silent Peak tərəfə. İndi mən buranı zorla tapmışdım. Bir də Silent Peak-a getməliyəm. E -e -e -e. Bu arada o nə idisə, Vivir, yəni Vivirin bildiyimiz əjdahaymış ki. Tak, o tərəfə gördüm getməyini. Просто bilmirəm düz mü gedirəm indi Silent Peak tərəfə getməliyik. Silent Peak hansı tərəfdədir? Heç bir ideyam yoxdur. Yollar çox babatdı. Əsl belə Azərbaycan yollarına oxşuyur. Tak. Silent Picarddadır. Aha, yoldan kənar çıxdım mən, hə? Ələyəm də mən. Ələyəmmi e mən? Hara üzürəm? Üzürəm, gedirəm. Hara bunu sürürəm? Bu nədir? A, nə, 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 nə deyir ki, o çeyn içindəki odmu? Oy, bla, nə varmı sənə lan. Mən indi ora nətər çıxım? Maşını mən ora nətər çıxarım az? A, eee. Diana məm, fanərim yoxdur? Ay bla, bilmədim Jasper çağırdım. Alana tər oldu bu. Ayda. Ay da. Ay bə, Jasper sənin qəzəlinə ay da, alam. Of. Bə, ala heç nə. Jasperi çağırdım, bilmədim. Gəldi mən evakuasiya eladı. Teleport eladı bir başa. Ala belə şey gözləmirdim. Yox da indi gemi dərəcə hanı tapmaq var. Of, itinə bəhməz. Yaxşı ki gedik, gə. Musiqini təzədən qoyum gözlə. I just bir sənin oğlanlığını da, yəni. Nə isə. Mən görə bu şığıq aktiv eləyəsi idim. Bax burada spot light var da. Çaşıb o birisini şey, çaşıb Just Berry çağırmışam. Tak gözlə görüm o Vivern burdadır deyəsən. Ə maşını saxla. Abtana burdadır. Aha, deyir ki, o ancaq yaşıl, mavi işığı görə bilər. Mənim işığım burada faydasızdır. Mən naharım indi sən mavi işıq görsən deyə. Hə, baxın, burada yazır ki, burada yazır ki, Sputniklərdən istifadə eləmək lazımdır. O yekə tarelkalardan da. O yekə tarelkalarda, e, o tərəfdədir. Yəqin ki, bu yekə əjdaha, əjdaha mavi işığı sevir. Bizdə də sarı işıqdır. Mavi işıqda aktiv eləmək üçün görəy bu gəlirik bu, gəlir bu tarılkaya. Yəni böyük ehtimalla bu tarılkanın içində ardasında mavi işıq var. Ona görə gəli burda ruchnoy tormuza qoyuruq, bunu açırıq, özümüz də düşürük. Prosta bura hardan giririk? Aha. O! Oh! Oh! oh. Port var imiş ki amma burada. Və səmara qəsəbəsinə Ağdağan necə qırrıyım gəlsin o tərəfə, körpü tərəfə. Məsələsiz nədir? Məsələ odur ki, Ağdağa görməlidir o mavi işığı ki, gəlsin ora. Просто o onu necə görəcək də əsas məsələ. Ordadakı işləmədi, ordadakı daha yaxını idi körpüyə. Mən indi Ağdağan necə edim ki, gəlsin görsün? O temadır Ağdağda. Deməli hər tarelkanın yanında bəlkə belə bir buklü çatel var. Biz birinci buklü çatelə qaçırdıq. Gidən görək bəlkə həqiqətən də elədir. Və общем, ancaq daha burdadır, görürsüz? Mən də qoyun kimi şəhərin o bir başına gedirəm. Səndə mə burda buklü çatel var da. Hə? Baxın. Qız deyər ki, şah vaxtı bu tarakların yanında gəzdiyimiz yanında da atamla. Atam derdi düzdür, kosmosla falan da əlaqəli bir şeydir, amma inanmıram. Ola bilər kititamla əlaqəli bir şeydir. Baxın. And the wyvern is short sighted. I need to lead only the closest one to her. Ha, всё, nə oldu? Nə aram burmən? Deməli uşaqlar, görsəniz çoxlu tarraykalar var. Böyük ehtimalla ki bu ejdahanı bir-bir tarraykadan tarraykaya aparmalıyıq. O başa. Ha, hə, qız deyir ki, bəs wyvernlər çox uzağı görə bilmir və eyni anda bir dənə ə, vışqa işləyir də, tarrayka işləyə bilər elə. Ona görə, ona görə nə eləyirik? Bunu söndür, bunu qapını ört. Oy. Tak, ona görə biz siz nə eləyirik? Bu bir idi, bu bir. Biz bunu hara aparmalıyıq gözlə. Silent Pick uh, Lighthouse. Okay. İndi tutdum. Bu oyunun məqsədini indi tutdum. Hər bir titanın yaşadığı məkan var və biz o titanın yaşadığı məkanı uh, aparıb çatdırmalıyıq titanı. Yəni qısaca Ə ot tan məsələn işıq istəyir, ya mavi işıq görmək istəyir. Mavi işığı sevir. Biz də bir-bir bu vışqaları yandıra-yandıra onu aparmalıyıq. Yəni anladığım qədər, anladığım bu qədər. Nə məsən bu vışqanın aktiv eləmək üçün hardadır su klüçateli? Məsələn bax indi birinci vışqa oydu. İkinci vışqa bel olmalıdı məntiqə görə. Burası sual. Bu vışqanın bu klüçateli hardadır? Ala, Derwekil Citadel suyun o tərəfindədir. Hansı anormal bunu belə eləyib? Düz deyirsən də, de, çox anormaldır. <laughs> Bunun özü burdadır, bu Citadel o tərəfdə. Xeyr ola. <laughs> Qapını zad ötmürəm, qoy hava gəlsin. Onsuz yəni. <laughs> da qırlast eləyəcək. Tak, indi sual o tərəfə necə keçəcək? Ay bilə, piyada düşmək lazımdır körpüyə. Yaxşı. <laughs> Ev yox, körpü balacadır, piyada keçmək lazımdır. Su ilə gedə bilmərik. Təbi 2. Ya, yəni Ha, indi görək əjdaha ikinci yerə gələcəkmi? Tak, o işləyən buşkad elə. Buna da bax. Vay, bля, samolyot. Tak, bu mavi şaq 1-ci idi. Biz bunu yandırmalıyıq. Bunun viklçat eldə burdadır. Gördüyüm q. Ha çatdı. Bu klüçətələnin ətrafından kəndirlər çıxır belə görürsüz? Ah, gəldi bax, hələ daha. Ay, ay məşallah. Ay nə, ay nəgesə daha sənsənsə niyə elə arıxsan? Sən niyə yemək yemirsən? Tak, bu 2, bu 3. Bunun bu klüçətələ hardadır? Bu tərəfdə, o bir tərəfdə. Yox, bu 3-cüdür, o, o o tərəfdədir bu klüçətəl. Ən birinci yandırdığımız elə buydu. Axırda da orada bir dənə böyük vışq olacaq. O vışqaya işığını yandıracaq. Ə, əl də daha qonacaq və birinci titanımızı yola salmış olacaq. Oh. Əzaramızdı, belə maraqlı oyundu. Mən ləzzət eləyirəm. Adi az qalıb. Yaxşı. Bir dənə orada qalıb da, yəni mən, mən gördüyüm qədər bir dənə də orada başladı. Oradacığa baxın. Zordur, əzaramızdı. Görün nə qəşəng döyüş. Radioda çox anormal veriliş gedirdi, onu söndürdüm. Tak, növbəti vəşka deyəsən körpüm bu bir tərəfində də. O bir tərəfdəki çox uzaqdır. Səf eləmirəmsə, o yəqin ki düz yəllikdə. Bizsiz, yəni bir dənə bışqan bir səf yandırsaq, o əjdaha bir də qayıdacaq körpüyə qonacaq, yəni uzaqlaşacaq. Ona görə e, ehtiyatlı seçmək lazımdır və ışqılar. Məncə budur da elə. Qossa bunun vuklyuchat elə hardadır? Hə, tə, burdan gəlir. Vuklyuchatırdınız buraya kimi. Buralarda da əlavə və ışqa falan yoxdur ki. Məncə yox. Məncə yox. Növbətcə elə budur. Nə oldu? Gəldi Macda, həpsi gördü, gəldi. Əla, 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 əla. Bir dənə qaldı o başdakı tarelka. Onun da işığını yandırırıq, körpümdən geri qayıdıb və oradan da onun evinə aparırıq. Yəni mən təkə görə belə olmalı idi. Bir də bir daha xatırladım ki, oyunun süjeti nədir? Biz heç bir şey gecə smeyinə də işləyirik, böyük titanları aparıb evlərinə yola salmalıyıq. Biz, biz bizə nə qədər maaş verirlər bu işə görə bilmirəm, amma kifayət qədər yaxşı bəbat maaş verməlidilər. Plüs psixoloqa getməyə pulsuz şey etməlidilər, təmin etməlidilər. Pulsuz psixoloqa Çünki gecə maşın sürürsən, titan axtarırsan. Yəni və qızın heç vicinə deyil, elə bel normal bir şeydir də. Yəni necə bel oy bilir, nə qədəm tarılka qalır burada. Qızın heç vicinə deyil, elə bel elə dolmalı idi, elə bel normal bir şeydir ki, yekə bir dənə Ərəzdahanın tarılkalara qonmağı falan. Aha, bu burada. Oğraşdığa bax, 2 dənə vükülkət elə yan-yana qoyublar ki, mən çaşıb o birisini yandırım, Əcəhə durşsun getsin. Lap əvvələ. Daq, burdan da o bir sid də yəqin ki. Ha, so düzdür. Burdan da bura, oradan da o bir sinə. Hə, A, düzdür mü? Yoxsa o bir tərəfə? Yox, düzdür bu tərəfə. Belə, mən maşını harda saxladım? Uzaqda saxlamışam mən maşını, içində bəhməs. Ha, hə, oğra şəhrdə ha burda da əjdahan bir anlıq görmədim. Elə bilm ustur uçub, uçub gedib. Daq, ə, növbəti o klişetelərdə də bu tərəfdə göstərir xabelər. Ədə bu nə mahnılardır? Lan normal bir mahnı qoyun. Düz çıx görüm maşından. Budu mu növbətçi kabel? Yoxsa yox, yox, az qala dayan, yox, gözlə düz gəlir, bud budur. Növbətçi işıq budur? Aha. Ondan sonrakı da o başdakı da ha? Yox, deyir burada ya yox, e, bu nədir? Bu nədir axı? Bəli, bu, belə. Bunu söndürə bilərəm ardansa. Yox, söndürməli bir şey deyilmiş. Yaxşı, bu ağzına zada bax bunun. O dəmirin üstünə necə dayanır orada? Ağırığı düşmür onu. Tak, ay belə gözüm çıxdı. Tak, növbəti vışka qavaqdadır. Onun da bu klüçateli hardası oralardadır. Əla. Ayı, ayı, ayıla. Bir dənə mən mən görürəm ki, bir dənə tarılka qalıb və sona yaxınıqda, yəni birinci titanı üje evinə eşinə yola salmış olduq. Qumluğa soxduq maşını, amma ebi yox. Ay, vay, hə, düş. Ha, ha, dadı bunun evi indi. Aha, yaxşı, OK. Burdan sonra mən səni hara aparım? Mara hələ sualdı yəni. Dan yuxarı qalxış var, qalxacaq maşın. Deyərəm mən Bright City-də illərlə yaşamışam. Amma burdakı dənizə getməmişəm. Oy bilə mənim kimi. Aha, mən indi bunu hara aparım? Bu burdan poza bilinmir axı hara aparmalıyam. Dayan. Suyun çanardırsa, biz onu vışka aparmalı idik. Yəni oyun dediyinə görə bu harda yaşayır? Ba bilə. A! Ay bilə suya düşdüm. Sorry Christine, that's how I learned to drive. Aynanı bağlayım, su dolmasın. Əla, əla, əla. Jasper, gəl mən teleport edələ Pavratsk. diz after this. O, nə baba temada la. Nə baxın. Eyniyi taxanda ağ qara olur. Qəşə temada üzəramızdır. Tak, gedək davam eləyək. Əslində uzaq yoldan da gedə bilərdim, amma mən kəsə düşməyə qərar gəldim. Kəsə düşməyə yox, kəsə qalxmağa. <laughs> Növbəti wishka burdadır. Dağın başında. Aha. Tak, daha yavaş yavaş yakınlaşır, ejdahanı daha yakından görür. Aha, söyledi so, der, bunu söndürmeliyim ki uh, öz evini görsün. Söndürdüm. Ah, söyledir. So, so, öz evine eşiğini ejdahan yola saldık. Öz evi eşi var imiş o taraftan. Söndürdü, öz evini gördü. Ə indi də yata bilərəm. Jasper, Jasper, teleport edəm mən Paburatska evə. So, Viverni yola saldıq, əla. Oh. Aha. Getdik yatmağa. Bu gün də birinci birinci smenimiz belə qutardı. Nəhayət dincələ bilərəm. Oyunun davamını istəyirsənsə rəylərdə yazmağı unutmayın. Növbəti videolarda görüşənədək. Ə Titan Chaser oyunuydu. Biz titanları qovurduq, evnin eşiyinə aparıb yola salırdıq. Sağ olun, özünüzə yaxşı baxın.